Türkiye'nin Bursa şəhərində ailə münaqişəsi zəminində qətl hadisəsi törədilib. Bursanın Gemlik rayonunda 30 yaşlı Hasan Ali ata-anasını otağa kilidləyib və döyüb. Bacı 40 yaşlı Güldərən qardaşına mani olmaq istəsə də bacarmayıb. Bu zaman mübahisə daha da qızışıb, Güldərən qardaşına tüfənglə ateş açıb. Yaralı Hasan Ali xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Güldərən həbs edilib. Faktla bağlı araşdırma aparılır.